Evet, artıq qərar verdim ki, bu səhifədə təkcə makyaj videoları yox, saç videoları da paylaşacağım. Çünki mən özüm hardasa cavanlıq yaşlarımda YouTube'da maraqlı saç videoları axtarırdım ki, bugün saçımı qeyri-adi daha gözəl necə yığa bilərəm deyə. Evet, ben size yardıma geldim arkadaşlar. Deməli, bugün xatırlayırsınız keçən dəfə uzun saçlılar üçün yarımçıq slick ban öğretmiştim necə olacaq. Bugün yeni bir saç stili yığırıq, ama burada da slick banımız olacaq. Arkadaşlar, saçımı yumuram bu videolar çekebilmek için, aramızda qalsın ama. Neyse, başlayaq çox uzatmadan. Evet, başlayalım. Deməli, bugün elə bir saç modeli yığacağıq ki, sanki burada kimse bizim için taç hörüb. Ama əslində taç hörmüş əziyyətinə girməyəcəyik. Birinci, Məryəmin ağlına yaxşı bir ideya gəldi. Dedi, gəl birinci çolkalarımı yığaq, sonra o tacı eləyək ki, həm daha səliqəli görsün, Hem de karşı olacak. həm də saçın sonradan pozulmasın. Ona görə başlayaq çolkadan. Məryəmin işçilik sənətidir bu çolka. Deməli, kömək eləməli iş bacıya. Bu saçları indi buradan götürürük. Ay, sağ ol. Axey, o tərəfdən də gəl. Deməli, birinci... Biz bunu tutacağım, oxşayacaq. Görmüşsünüz Rabiyyənin videosunda. Evet. Sırası. Bu qədər bəsdir səncə, Məryəm? Bir baxın. Dəli oxşuyuram. Axey, bir dənə elə. Hə, məncə tolqatdır, hə. Bəsdir də məncə, düzdür. Bunları darayıram ikisində. Bu saçı təmiz başa yığanda o qədər də uğurlu alınmır. Çünki ya da təmiz başa elədiniz, o jilələrdən gələsiniz. Evet, yəni təzədən başınızı çirkləndirəsiz. Deməli, çolkalarımı görsünüz, gətirdim boynumun dalına. Bunu tutmaq lazımdır. Evet, bir nəfər gərək tutsun. Bizim o ağ rezinlər var idi, ha. Əslində bacıya ver ondan. Balaca rezindən də daha asan tutur. Evet. Bunu tuturuq. Aşkım, Şu. bir dənə lazımdır. Bəs. Evet, indi bunu yığırıq. Tez bunu yığaq. O da mən 50 avrincə ilə qalan. Mən keçən videoda da dedim də, bu mənim muskul çıxartma saç modelimdir. Ufur, elə bil ki, əlmə şey tutmuşam, güclü şeydir. Qandal, ne o? Səhv dedim, ay Allah. Nə deyir o, belə tutub qaldırırsan o belə. Ay da, onun adı nə idi? Məryəm, qaldığım yerdə ağlıma niyə min dənə sual gətirirsən? İndi gəl onun adını fikirləş tap. Ağırlıq deyək biz ona. Evet. Hə, belə tutucu. Saçım hazırdır. Ay Necə Allah. yaxşı oldu. Bu saçlardan elə zəhləm gedir. O qulaq üstü eləyirsən, yoxsa qulaq arxasına? Yox, qulaq üstümə. Prosto bu burada qaldı, yeməliyəm. Gözəl. Dayan. Dən gözəl. Yox, şu ev yox, qalsın. Şeylə, bir tər bücür jilə ilə olur. Baxın, görsünüz. İndidən belə çox gözəl görsən. Saçı belə ümumiyyətlə arxadan yığanda elə çox qəşəng. İndi Məryəm, sən oradan bir tutam saç al. Altdan alırdı. Hə, altdan alaq ki, bu görüntü var ha, bu iki dənə buradan çıxan saç. Bir dənə burax onu. Bu iki dənə saç pozulmamalıdır. Biz altdan götürəcəyik də. Evet. Altdan götürməliyik. Bax, mən götürdüm. Mən götürdüm, biraz qalın ama. Çox qalın Bax, götürmə. sən nə eynidir? Yox, çox qalındır aşkım. De, baxın, bir dənə yoxlayırıq saçımızın üstündə. Evet, mən tutuzdurdum. Sən aşkım, bu nədir? Gözdə ayırın, yavaş-yavaş. Altdakini ayırama yaxşı Hə, sən ki. altdan götürmüşəm, bax belə. Baxın. Burası qalındır bu indi. Hə, biraz da naziltməlisən onu. İndi bunu başlayırıq hörməyə. Minik bir hörük. Gör nəzikdir də, hə? Yox, hələ də qalındaşdı. Allahım. Məryəm bir dəfəlik o dünyadan bu dünyaya hörük açmaq istəyirdi. Hə, Baxın. Aşkım, bax buna. hə. Nəzikdir o. Evet. İndi başlayırıq bunu hörməyə. Məncə üç oldu. Ən uzun bölümü budur. Bunu keçdiniz, qalanı rahat. Tutturdum. Baxın. Evet, yaxşıdır. Tutturdum. Şu, biz indi bunları hörüb gəlirik Yəni saçın asandır qalanı. final bölümünə. Ondan sonrası Söndürmə. çox asandır və çox gözəldir. Evet. Arkadaşlar hördük. Evet, deməli baxın, iki dənə hörüyümüz alt hissələrdən hazır. İndi birinci bir tərəfi bağlayırıq, sonra o biri tərəfi. Və at bunun altından belə Evet, deməli altdan vuracaqdı. elə gətirək ki, yığdığımız çolkaya ilişməsin nivdimka. Hə. Baxın, nivdimkanı götürürəm, bunu gətirdim bura.
Buradan buradayıq. Vurdum hörüyü. Boş qalmadı. Bir dəqiqə. Gözdə. Görünür axı. Aa, Boş gedib qoymuşsun. qalmadı orada Nivdimka. Dayan. Bəlkə mən vururum, sən görmüsən. Hə, burada nə olar? Sası ilişdirdi. Dayan. Ha, Niftinka ilişdi. Hoşuma saçı. Evet. Aa, uzun saçlı qız problemi. Evet. Buyur, sənə güvənirəm, sən bacaracaqsan. Elə yerə ilişdir ki, saçımın dibi olsun, o üstə qalan saçlar olmasın. Çıxmaq şansı olmasın. Sırf incitməyindən də qorxma. Yox, çox dala gedib aşkım. Biraz Hörüyüm. qabaqdan vurum. Hə, mən tutdum hörüyümü. Biraz üstə çıxardı. Çünki Nə oldu? işləyim də mən saçımı. Ey qoy baxma. Küçük kazalar oluyor şu an. Allahım. Hə. Şu. Mən hörüyümü əlimlə tuturam ki, çox dala getməsin. Aha. Başımın dərinliklərində Nivdimkanı hiss elədim. Evet, bırakın. Evet, bırakabilirsin. Tamam, Hazırdır. bakalım. İndidən çox qəşəng oldu. Şimdi bu birini de o tarafa aparırıq. Şu, indi hanı o hörüyüm? Bunu da Gözümə də gəl. ayda necə qəşəng oldu. Yuli Sezar'a oxşadım. İndi o birini de verin Niftinkanı. Rüzgarını asandı da biz dedik. Evet. Nivdimkanı başımın dərinliklərində hiss Evet, elədim. öyle oluyor. Şu. Çok güzel. Tac oldu. Görün necə gözəl oldu. Ayda. İndi Makyaj. bu qızın bir life hackı daha var. Life hackı daha var. Qaşlarım var orada məndə. Bir fikrim daha var. Biraz da bunu abartacağız. Toy saçı halına döndürəcəyik. Hə, bırak. Gözlə. Hörüklərin üstünə vurmaq istəyirəm. Ha, cebden bak. Vura bilərik. Bak böyle görünüyor. Cebden bak. Evet, sanki başımda kepek varmış gibi. Sən buraxıram bunu düzməkdə. Ala bir dənə də buradadır, heyf olmasın. Çox sıx-sıx eləmə. Elə biraz aralı, elə elədiyin kimi. Mən də keçirəm, türklər demiş tən makyajına. Günəş kremi ilə başlayıram. Kameranın qabağına keçdin. Cəmaatı saymırsan sən. Özür dilerim arkadaşlar. Özür dilerim arkadaşlar. Deməli, mən də keçirəm tən. Ay, saçım çox qəşəng oldu. Gelinin qız qardaşına bənzədim. Baxın bir dənə, çox sıx-sıx eləmə. Yok, en yerlere vurdum bak. Taç hele bir şey. Necə gözəl oldu. Əsnad oradan Belki baxır. sen de kremini bırak burada. Ya elə bu qədər yaxşıdır məncə, hə? Yoxsa vur getsin. Yox, mən də başlayıram günəş kreminə. Hava tünd də olsa üzümə günəş kremi vururam. Aşağı yaşlı uşaqlara aid deyil. Minik çocuklar. Dənizə gedəndə üzə günəş kremi sizə vurmaq olar. Amma 16-18 yaşdan yuxarı hər kəs üzünə günəş kremi vurmağa başlamalıdır. Çünki günəşi düzdür çox sevirik. Bizə D vitamini verir. Amma bir tərəfdən də üzümüzə ləkələr salır. Ona görə Of, indi daha geç oldu. teşekkür ederim. Saçım necə oldu uşaqlar? Məncə çox dik oldu. Yaxşı fikirləşib. Rabiyə demişkən. Bence yaxşı fikirləşib. Evet. Şu. Bizim bu yıktığımız saç. Aa, evet, dünənki görüşümüzdə bu arada kimlər baxıb əsas səhifədə? Dünən Crescent Mall'da görüşümüz var idi uşaqlar. Deməli başımıza nələr gəlib? Deməli getmişik Crescent Mall'a, izləyicilərimizə də, əsas səhifədəki izləyicilərimizə də görüşə 2 saat qalmış xəbər vermişik. Təsəvvür eləyin, biz evdə görüşə hazırlaşırıq ki, izləyicilərimizlə görüşməyə gedəcəyik və izləyicilərimizin bundan xəbəri yoxdur. Yəni çox kendi kendimize gelin güvey olan bir insanızdır. Öyle biz edip satmışız. O qədər özümüzə güvənirik ki, bizim izləyicilərimiz hər yerdə var. 2 saat qala xəbər versək də gələnlər olacaq. Yəni 2 saat qalmış izləyicilərə dedik ki, biz Crescent Mall'dayıq. Saat 7-8 arası. İndi saat 6'dır. Dünən yolda maşınımızın şüşəsi çatladı, daş dəydi maşınımıza, başımıza nələr gəldi, fəlakətlər. Nəysə, Şəhriyar getdi maşın şüşəsini düzəltdirməyə. Bizi 1 saat tez Crescent Mall'a qoydu. Biz də getdik KFC-də yemək zat yedik. İndi Rabiyə ilə məni tər basır. Bir dənə qorxu düşüb canımıza. 2 saat qalmış cəmaata xəbər vermişik. Onda 1 saatı keçib. Biz Crescent Mall'da heç kəs yoxdur bizim izləyicilərdən. Cəmi orada olan 2 nəfər izləyicimiz bizi tanıdı.
Ümumiyyətcə o molda niyəsə adam sayı az olur. Mən də səbəbini bilmirəm. Nəysə, uzun sözün qısası. Bugün çilek makyajı eləyim bəlkə. Pəmbiş. Olar. Olar. Prosta üzümə çil eləmək istəyirəm. Çili nə ilə eləyərəm? Sən qaş qələmin yoxdur, hə? Yox, Xına rengi. yox. İşte o sorunumuz var. Arkadaşlar olsaydı ama onu eləmək olardı. Kadiçevi heç nəyim yoxdur. Hamada. Diyorucu tuşut üzüm. Hamadamdan başqa. Amma tenim... Oh, ətim türpəşdi. Tenimlə eləyə bilmərəm. Sənlə. Elə bilərsən ama prosto toz dediği gedəcək də. Qalmayacaq, hə? Bir dənə dənələ. Heç kadiçevi rəngdə ten də yoxdur yanımda. Bu rəngdə olmur axı. Allah beni kahretmesin. Tamam, eyb yox. Normal makyajımızı eləyək. Zaten bu saça çilek makyaj məncə çox getməz. Necə döndərdin sən Fatih? Təsəlli.com Çantam oradan bir aşkım. Nəysə, getmişik Crescent Mall-a. Altda bir dənə də köynəyim var. Üzürlü sayın, ona görə görsənir o. Deməli, getmişik Crescent Mall-a. 1 saat keçib video paylaşmamızın üstündən. Heç kəs gəlmir. Qardaş, Rabia ilə mən düşmüşük vəlvələyə ki, deyəsən bir abır olduq. Orada Cafe Life City stendi var. Onları da demişik ki, bizim izləyicilərimiz ora gələcək. Onlar üçün xüsusi kampaniya təşkil eləyəsiniz. Bir dənə marojna alana, bir dənə də hədiyyə verəsiniz, zəhmət olmasa. Heç kəs gəlmir. Qalmışıq orada. Bəlkə də yarım saat 40 dəqiqə qalmışıq orada. 7-8 arası demiş yaxı. Saat 6-dır. Biz oradayıq. Cafe Life City'nin qabağında. Yemək zat yemişik, düşmüşük ora festə. Nəysə. Çıxdıq oradan, getdik kafe, gördük bir abırçılıq düşür. Cafe Life City'də baxır, görür ki, bu hanı bunların izləyiciləri, bir nəfər bunlara yaxınlaşmır. Dedik, yox, bu üz qarası ilə burada qalmasaq yaxşıdır. Çıxdıq, festdən çıxdıq, girdik təzədən Crescent Mall-un içinə. Elə Şəhriyarla danışdıq, getdik Suzad aldıq, Şəhriyarı yığdıq, şeylədik. Geri qaydanda nə görsəm yaxşıdır. 2 dənə cücə qaçır üstümə. Dedim, Rabia gəldilər, bizi tək koymadılar. Bismillah. Neysə verdim. Göstəreyim. Hə, dedim ki, gəldilər Rabiş, gördün, bizi tək qoymadılar. Elə odur budur cücələrimiz gəldi, yığışdı ora. Evet arkadaşlar, ne kadar İzləyicilərimizlə görüşdük. Uzun müddət sonra özümü uşaq kimi hiss elədim, uşaqlar. oyun oynadık. Bənövşə bəndə düşə oynadıq. O qədər maraqlı idi ki, həqiqətən özdə aralarında ən böyük mən olduğum üçün hamını yıxıb keçirdi. Yaxşı orada dünən kimisə qolu qırılmadı mənim o hozu qaçışlarımın qarşısında. Rabia hiç kolumu hisselenmirdi. Hə, Rabia maşına minib deyir, qolumu hiss eləmədim. Nəysə, izləyicilərimizlə oynadıq. İzləyicilərimiz marojna düzəltdilər orada özləri. Tak belə sivirdilər, marojnaları götürdülər. Adları yazıldı onların. Hə, adları yazıldı marojnanın üstünə. Nəysə, maraqlı bir gün keçirdik. Əsas səhifəmizdə də bununla bağlı dünən axşam vlog atmışıq. Ona da indi gedib baxmayanlar varsa baxsın. Evet, gedib baxsınlar. Çox maraqlı bir gün keçirdik. Orada düşüşən sığmayını göstərmişik. Hə, orada şüşənin sınmağını da göstərmişik. Nəysə, maraqlı bir gün keçirdik, qayıtdıq öyümüzə, eşiyimizə. Biz yazdık ki... Dayan, sən nə yazıblar? Ne demədim, Rabia dedi. Tuşumu da götürüm Sen buraya. baktım ona pencere sığmayını, kenarından düştü sındı. Hə, biri bizim üçün qorxmuşdu. Evet, indi tuşumuzu vuraq, tuşu. Da ağır makyaj eləməyəcəm bugün. Saçımız zaten yetərincə. Çilek makyajı da qaldı bugün. Həfsəlim çıxdı. Kipriklərimə qəşəngdən maskara vurum. Güzgüsüz var ha. Heç nə eləyə bilmirəm. Güzgüsüz aranızda tuş vura bilən var. Vura bilən varsa halal olsun. Ben vurmuyordum ama neyse. Sən tuş vuran yaşındır. Niye açımda vurmuştum axı. Güzgüsüz vurmuşdun yoxsa mən sürtmüşdüm onu sənə? Sürtmüşdüm. Onda nöş yalanla danışsan. Ay sürtüm. Gözlə bir dəqiqə. Güzgüsüz harda tuş vurmusan sən? Açıyorum. Dayan, saçıma görə düzgün tərpənə də bilmirəm. Harda tuş vurmusan? Açıyorum. Yalan danışma. Açıyorum. Görmeyeyim ha. Aa! Evet. Bu gözüm hazır. İndi Məryəm baxacam böyüyəndə necə güzgüsüz tuş vurursan. Tutsam sən əlində güzgü görərsən. İnşallah.
Qaşlarımı da sabitləyim Məryəm. Hə. Qaşlar Yox. Hə. qərar ver. Hə. Qaşlarımı da sabitləyim, pomada vurum. Hə. Tamam. Bu arada aramızda Crescent Mall'da və yaxud da Cafe La City'də Neçə olanlar dəfə var. olursunuz? Bir gözdə görək olublar, yoxsa birbaşa neçə dəfə? Crescent Mall'da 2 dəfə olmuşuq. Evet, bu arada yenə görüşümüz olacaq. Evet arkadaşlar. Hardasa- Gələ bilməyən insanlar Dünən 2 saat qalmış xəbər verdik. Özünü öldürən kim, ağlayan kim, bizdən küsən kim. Xahiş edirəm bizdən küsməyin. Söz verirəm Yenə yenə görə yenə eləyəcəm. bu ay yenə görüş keçirdəcəyik Crescent Mall'da və 5 gün qabaqcadan xəbər edəcəm. 5 gün yalan danışmayım. 2 gün qabaqcadan xəbər verəcəm. Bu dəfə söz verirəm. Yazılı saxlayın ha, sonra yazırsınız kommentlərdə 2 gün qabaq. Bu arada dünən bir dənə qız durub rayondan gəlmişdi Şamaxıdan 2 saata o qız necə çatdırıb gəlir. Halal olsun. Onu gətirən valideynlərə də halal olsun ki, övladın qəlbini qırmadı, dünən gətirdi bizim yanımıza. Çünki mən təsəvvür eləyib, mənim mamam mənə aparmazdı şəxsən. Mən uşaqları aparmazdım şəxsən, yəni 2 saatin içində. Biz evdən hazırlaşıb çıxmağımız elə 2 saatdır. Bizi gedib ora çatana axşam olardı. Uje hamı sağollaşıb qayıtmış olardı öz evinə. Apara bilməzdim, yəni çatdıra bilməzdim. Halal olsun ki, o gəlib çatıb. Özdə ikinci çatan oldu, hə? Onu tam dəqiq xatırlamıram. Bax, o mövzuda Üçüncü ya yalan demiş olaram. dördüncü çatan. Evet. Buna bu aralar takmışam. Bunu Aldıqdır. Instagramda da paylaşacağım. Çox soft bir görünümü var. Pigmenti azdır və çox soft görsənir. Fırçamı tapa bilsəm. Makındır. Evet, MAC'ın Glow Play allığıdır. Coldplay. Bunun məndə başqa 3 rəngi də var. Rəng verdi. Biraz vur. Ha verdi. Bir də bilsən nə rəngi verir? Belə kofe rəngi verir elə bil adamın üzünə. Göstərəcəm. Latte rəngi. Hə. Məryəm, latte nədir Məryəm? Latte nədir Məryəm? Kofedir. Bilirəm, kofe növüdür. Ha, yox, bilirmiş uşaq. Evet, bu tərəfimə də vurum eynisini. Bilmirdin hə? Mənim fikrimi oğurlayıbsan. Son olaraq pomada da vururam. Mənim sevimli rujum. İkinci. Baxın, dünyanın ən gözəl rəngi ola bilər. Baxın indi buna. Ofuş dünən sürtüb, bir də bugün sürtəcək. Evet, ikinci deneyişim. Təzət açıb. Üçüncü. Üçüncü. Gör necə gözəldir. Evet, şu. Makyajım hazır. Bugün sadə bir makyaj elədim. Heç bir cilt ürünü demək olar ki, Bir də güneş işlətmədim. kremi, allı, tuş, qaş jeli. Bir də pomada. Pomada. Və saçım da hazırdır, makyajım da hazırdır. Arkadaşlar, Altdakı saçım? köynəyimi çıxardacağım. Bu belə bir köynəkdir arkadaşlar. Bunu başqa video üçün geymişdim. Bu videoda üstümə bunu atdım ki, eyni olmasın. Mən hazıram. Saçımı bəyəndinizmi? Evdə sınayan olsa, alındıran olsa, xahiş edirəm rəylərdə bildirsin. Sizcə saçım və makyajım necə oldu? Onu da Mən rəylərdə bəyəndim. yazın. Şəxşən. Evet, məncə də çox qəşəng oldu. Videomu bəyəndinizsə kanala abunə olun, like atıb, yorum yazmayı unutmayın. Maçı Gucci.